Aparıcı Zaur Baxşəliyev aralarında heç cür buzlar əriməyən Xoşqədəm Hidayət qızını efirdə sərt tənqid atəşinə tutubdu. O, canlı yayımda qadın həmkarını əxlaqsızlığı təbliğ etməkdə ittiham edibdi. Yaxşılığı, insanlığı təbliğ etmək lazımdır. Bəzən olur ki, şok, şok, şok bir əxlaqsızlığı ortaya çıxarıb onun müzakirəsi ilə məşğul olurlar. Ayıbdır, Azərbaycan xalqı o deyil. Nəyi piyar edirsiniz 2-3% reytingdən ötürü? Hansıza bir əxlaqsızlığı? Ayıbdır, ayıb olsun. Qeyd edək ki, Səni Axtarıram-da 2 gün öncə 19 yaşlı gəncin eşq yaşadığı 37 yaşlı qadına görə ailəsindən imtina etməsi sosial şəbəkələrdə ən çox müzakirə olunan mövzuya çevrilmişdi.